Salam dostlar, Sıthub kanalında sizi bir daha hoş gördük. Bu dəfəki video setimizdə istəyirdim sizinlə tekstlər barədə danışım. CSS-də yerləşən tekst bölümü. Tekstlərə bildiyimiz kimi rəng də verə bilərik. Red və yaxud hex kodu, RGB kodu bunlardan istifadə edə bilərik. Məsələn, hər hansı bir söz yazdıq və həmin sözə rəng vermək lazım olanda bildiyimiz kimi color, green, tomato, blue, red istədiyimiz rəngləri verə bilərik. Sonra burada nə deyirlər bizə? Okay, prinsipi bu qədər. Keçir növbətisinə, text align. Align isə bizdə tekstin yerləşmə növünü göstərir. Məsələn, hansı tərəfdə yerləşməlisə onu. Məsələn, açaq buranı və burada yazaq. Okay. H1 teginin içində məsələn olsun set hub sözü və buna bir rəng vermək lazım olacaq bizə. Rəng olaraq da buna verək class məsələn logo. Bunu yazaq logo. Color olsun bizdə red. Red purple. Baxaq. Oldu bizdə purple. İstəsək buna ölçü də verə bilərik. Font size. Məsələn 30 piksel. Və yaxud biraz böyüdək. Eləyək 70 piksel. Olsun belə. İstəsək bunu mərkəzə də darta bilərik. O zaman istifadə edəcəyik text align. Left onsuz da sol tərəfdə saxlayacaq. Ona görə mən indi verəcəm buna right. Sağ tərəfə atsın. Adı atdı logonu sağ tərəfə. Əgər versək burada left. O zaman bizi sol tərəfə atacaq. Logomuzu. Bir də center var. Mərkəzdə yerləşdirəcək. Bu tam mərkəzdə gəlib çıxacaq. Span'ın içində versəz bu text align center'ı bu işləməyəcək. Çünki span özü kiçik olduğuna görə onun mərkəz nöqtəsi onun yerləşdiyi yerdir. Məsələn, bu blok saxlayır. Blokun solu, sağı, ortası var. Amma span'da bu yoxdur. Ona görə məsələn bura yazsaq Cavid. Və buna bir class versək, class, məsələn, text qoyuram prosto adını və buna deyirəm ki, nöqtə text, text align, right və yaxud center fərq eləmir. Bu yenə də öz yerində qalacaq, çünki bunun yerləşdiyi yer zaten buradır. Blok olsaydı, o zaman hə, keçərdi sağa sola. Əgər bunun, məsələn, eləsəydik biz PTG. Bunun artıq bloku vardı ya. Görürsünüz, böyük blok yarattı və blokun içində bu sağa, sola və mərkəzə gedə biləcək. Left versək, left-ə gedəcək. Right da versək, right-ə gedəcək. Center-ə gedəcək, center versək. Right-da idi, məsələn ki, right-ə gedəcək belə kimi. Sonra baxaq nəyi var. Okay, deyir direction-dan istifadə edərək Unicode BD yazan. Unicode BD nə üçün lazımdır? Hər hansı bir yazdığımız sözü tərsinə oxuyur bizim üçün. Məsələn, yazaq burada set hub. Set hub. Bu sözü tam tərsini oxuyur. Elə bir ki, fırladır, sonra oxuyur tərsini. Məsələn, burada yazaq set hub. Set hub. Set hub bu isə onun tərsinə yazılmasıdır. Məsələn, bura götürək yazaq ki
Yazaq bura misal üçün Leyla. Burada yazaq Leyla. Amma buna deyək ki, səndə bu sözlər olsun. Bunlar bir yerdə işləyirlər. Unicode RTL, Unicode BD, BD Override. Baxaq. Leyla və Leylanı tərsinə bu formada yazmış olur. Buna H1-ə də qoya bilərik. Daha böyük olsun. H1. Bu formada. Bunu yığışdırsaz. Bu işləməyəcək. Bunu yığışdırsaz, yuxarıdakini saxlasaz, yenə işləməyəcək. Bunlar bir yerdə yazılsalar, işləyəcəklər. Sonra görək nə var burada. Buradan bura qədər. Decoration. Decoration ümumiyyətlə A tagində olur normalda. Məsələn, A tagi bizdə bildiyimiz kimi, məsələn, bura bir link ataq. Silib bunu. Yazaq, məsələn, A tagi mail.ru. Məni bu mail.ru-ya göndərməli. Yes. mail.ru. Bu protokoldur. Hypertext Transfer Protocol Secure. Və mail.ru-ya göndər bizi. Məsələn, açdım. Mail.ru. Altından gözsüz xətt çəkilmiş olur bunun. Mən istəmirəm bunun altına xətt getsin. O zaman nəyəcəm? Buna A tag olaraq da müraciət edə bilərəm. Yaza bilərəm text decoration. Text decoration none. Yəni altında xətt olmasın. Amma yenə vursaq işləyəcək, yəni gedəcək mail.ru-ya. Və yaxud buna bir klas verib, bütün A-lara müraciət eləməyəcəm bunu, ancaq buna bir klas verib, məsələn bir klas, test adında bir klas verib, buna da test adında bir klasa müraciət eləyə bilərəm. Artıq A teqlərində deyil, imanla test olan klaslarda altına xətt olmayacaq. Test, decoration, none. Important. Və bunu da save edirik. Altına xətt olmayacaq. Və yaxud important sözü qoymaya da bilərsiniz. Sadəcə səhifəni save eləməmişdim. Save elədik və bu çıxmır. Important vacibliyi dərəcəsini göstərir ki, bu mütləq bu olmalıdır. Bunu yazmaya da bilərsiniz. Bəyək səhifəni sadəcə save eləməmişdim. Ona görə important yazdım. Save elədim. Məsələn, yazmayıb da save eləsəydi, o işləyəcəkdi. Yəni, üstünə vursaq, bu yönləndirəcək bizi bura. Sonra nəyə var burada? Text decoration overline. Overline odur ki, yəni üstündən xətt çəkmiş olacaq. Text decoration line, bu line throws, bundan istifadə eləsəz. Yəni, üstündən xətt çəkəcək. Bu, normalda del-lə də eləyə bilərsiniz. Bir də var text decoration underline. Underline isə altından xətt çəkir. Bunu normalda biz U tag ilə də eləyə bilirdik. Sonra text transform. Transform uppercase. Bu nə üçün bizə lazım olur? Tutaq, hər hansı bir söz yazmışıq. Kiçik hərflərlə yazmışıq bunların hamısını. Uppercase eləyəndə bunu böyüklə yazacaq. Məsələn, mail.ru. Mən bunu kiçiklə yazmışam. Birini böyük, qalanı kiçiklə yazmışam. Mail.ru səhifəsinə keçid, məsələn. Burada yazaram ki, textin içində yazaram ki, text transform. Text transform
Və uppercase vuranda, uppercase qoyanda bu bütün bu yazdığımız hərfləri kiçik olmasına baxmayaraq bizdə böyük olaraq çıxardacaq. Böyük hərflərlə. Baxın mail.ru səhifəsinə keçid. Biz bunları lower case eləsək, məsələn burada yazılıb lower case. Bunların baxmayaraq hətta bunların hamısı böyüklə olsa belə, məsələn keçid. Bunlar böyüklə olsalar belə böyük hərflə, bu bizdə yenə də bunların hamısını kiçik hərflə göstərmiş olacaq. Bir də var burada deməli capitalize. Capitalize isə bunu hamısının baş hərflərini böyük mail səhifəsinə keçid. Bunların ancaq baş hərflərini böyük hərflə eləyəcək, qalanlarını kiçik hərflə eləmiş olacaq. Mail.ru səhifəsinə keçid. Keçid böyüklə deyə böyüklə yazılır, amma keçid kiçiklə olsaydı, məsələn, keçid o zaman ancaq k-nı böyüklə yazmış olacaqdı. Sonra spacing var bizdə burada. Spacing ara məsafəsini göstərir. Məsələn, text indent. Bu 50 piksel buradan paraqraf verir bizə. 150 eləsə 150 piksel buradan paraqraf vermiş olacaq. Indent. Sonra bizdə burada var letter spacing. Letter spacing isə bizə hərflərin arasındakı məsafələri göstərir. Məsələn, 13 eləsək, 13 piksel aralığında məsafə olacaq. Bu boşluqlar isə buradakı boşluqlardır. Əgər bunu -13 eləsəz, lap bir-birinə sıxılacaq, bu formada olacaq. Bu məsləhət deyil eləyəsiz, beləsəz çox bir-birinə yaxın olacaqlar. Bu formada işləyir. Sonra line height bu artıq line-ın hündürlüyünü göstərir. Yəni bir-birinə nə qədər məsafə aralıqda olacaqlar. Bu pikselsiz yazılır. Məsələn 1 versus ara məsafəsi 1-dir. Bunu 3 eləsəz, 2 eləsəz 2-dir ara məsafəsi. Mənfi 2 eləsəz o zaman bir-birinə daha yaxın olacaq. Bunu yoxsa eləsək 6. Line height bunu 6 falan olmur, bu 0, 0-a qədərdir, 0.1 eləsəz, belə yuxarı qalxmış olacaq. Minimum rəqəmi bunun 0-dır, 5 eləsəz, belə bir-birinə yaxın olacaqlar. Sonra word spacing var, bu sözlər arasında məsafə verir, məsələn sözlər, ümumiyyətlə bu aralıqlar məsafəsi verir, məsələn bunu eləsək 122, məsələn this arasında bu qədər məsafə yaranmış olacaq, hərflərin yox, ancaq sözlərin arasında məsafə vermiş olacaq. Mənfi də versəz, bir-birinə yaxın olacaq, bir də var text shadow, text shadow isə kölgə vermiş olur. Birinci parametrimiz bu 3 piksel, bunu məsələn 13 piksel eləsəz bu tərəfə çəkəcək. Kölgəni 12 piksel aşağıya, bu isə rəng verə bilərsiniz, məsələn blue, bu formada olacaq. Burada bunlar bu qədər. Bugünkü dərsimiz bu qədər, növbəti dərslər görüşənə qədər. Səhifəni like eləyin, paylaşın, dostlarınızı da görsün. Təşəkkür edirəm, sağ olun.